Salamlar, aziz dostlar, tanışlar, qohumlar, bütün insanlar. Belə bir qərara gəldik ki, bir neçə musiqi ev şəraitində zaps eləyək və müxtəlif musiqilər, dünya musiqisindən. Ümid edirəm ki, belə bir əhval ruhiyyədə bir müsbət təsir bağışlaya bilək sizlərə. Bu musiqini də başlayırıq Azərbaycan musiqisi. Va salam durur bər həmə əzizan, aşinayan və tamamı insan ha. Təsmin gərifdim ki, dər şərait xanəgi çənd ta musiqi zəbt qonim az musiqi های مختلف dünya. Umidvaram ki, təsir musbəti bər əhval ruhi şumə əzizan daşte başi. Hello everyone, happy Sunday. We're going to sing a song by an Azerbaijani composer, Tofiq Quliyev. The song is about a great discovery, his childhood friend, whom he used to spend a lot of time with, suddenly turned to be a beautiful young lady. So now he's very confused and apparently in love. Всем привет! Сегодня мы споем вам песню Тофика Кулиева. Yeah.